Sizinlə hər zaman olduğu kimi Real TV-nin efirində bizim Bar el verlişində görüşürük. 2021-ci ilin ilk ayının yarısını artıq başa vururuq. Ötən ildən nə qədər uzaqlaşırıqsa, yaşadığımız ilin məsuliyyətini, yükünü bir o qədər hiss edirik. 2020-ci ilin kifayət qədər üzü aşağı iqtisadi enişindən sonra bu il Azərbaycan bəlkə də o tempdə artım nümayiş etdirəcək. Yəni V-obrazlı hərbi təyyarənin manevrinə bənzər bir hal düşdür. Bu halda gərginlik daha çox olur. Çünki arada saman qıtlığı yaranır. Əlində nə imkanında olduğun enerjidən maksimum dərəcədə istifadə edib, o qaranlıq kimi görünən dibdən mümkün qədər tez aralanmaq arzusu hər şeyə üstün gəlir. İnsanlarımız da belədir. Sosial şəbəkələrdə bu daha çox özünü qabarıq bir üzə verir. İşxaldan azad etdiyimiz torpaqlarda 2 beşilliyə görüləcək işlərə 1 beşillikdən də az tez yetişmək istəyirik. Arzu yaxşı şeydir. İnsanda fantaziya da yaradır. Hələ bir az da enerjidən səmərəli istifadə məsələsini ortaya qoya bilsən, onu reallaşdıran yola da çıxmaq imkanların olar. Amma bir şey var, gərək atacağın addımları düzgün hesablayasan. Yaddınızdadırmı? 2021-ci ilin dövlət büdcəsi haqqında qanun nə zaman qüvvəyə mindi? Dekabrın 31-də, ilin sonuncu günü büdcənin parametrlərinin dekabrın 29-una qədər Milli Məclisdə müzakirəsi isə hökumətin cari ildəki işinə nə qədər ciddi yanaşmasının nəticəsidir. Çünki 2020-ci ilin bütün dünya demək olar ki, COVID-19 pandemiyası ilə mübarizədə və qlobal çökmənin təsirləri ilə əlaqədar qeyri-müəyyən bir ab havada yola salırdısa, Azərbaycan 44 günlük müharibənin nəticəsi olaraq 30 illik həsrətində olduğu, ürəyində gəzdirdiyi arzusunu gerçəkləşdirəndən sonra Qarabağda əlliklə qayıdışın planlarını qururdu və 2021-ci il Azərbaycan üçün Qarabağın yenidən qurulmasının başlanğıc ili kimi tariximizə yazılacaq. Yenidən qurmanın uğuru isə bu növrədən başlayır. Bu əlamətlər məsuliyyətli ildə hökmət gərək 1 ölçüb bir biçə ki, sonrakı illərdə atacağı addımlarda hansısa korrektələrə yol verməsin. Beləliklə 2021-ci ildə Azərbaycan iqtisadiyyatı hökumətin təbirinə 3.4% artmalıdır. Bu artıma yardım edəcək əsas faktor isə enerji sektorundan gələcək. Neft sektorundan daxil olmalar üçənin 54%ini təşkil etməlidir. Ancaq neftin orta qiymətinin 40 dollar olduğu hal üçün belə proqnoz edilib. Bu baxımdan iqtisadiyyatımız realda daha yüksək tempdə arta bilər. Pul o əsasən enerji daşıyıcılarından çıxan Azərbaycan üçün isə il pis başlamayıb. Dünya bazarında neftin mövqeyi gözlənildiyindən də yaxşıdır. Ötən həftə sonundan 55-60 dollar dəhlizinə keçid edib və hələ ki mövqelərini qoruyub saxlayır. Əslində 55 dollar ətrafında neftin ticarət edilməsi bazar üçün münasib qiymətdir. Ona görə ki, ötən 5 il ərzində Brent markalı neftin dünya bazarında orta qiyməti 54 dollar təşkil edib. Yəni hasılatçı da, istehlakçı da psixoloji faktor kimi bu qiymətə necə dəyərlər öyrəşib və gəlirini, xərclini ortalama olaraq bu həddə orientir kimi görür. Bu verilişimizin əsas hissəsində 2021-ci ildə Azərbaycanın enerji layihələrində baş verəcək gözləntilərə nəzər yetirəcək ki, orada da enerjimizin əsas hədəflərini sizlerle bölüşməyə çalışacağam. Hələlik isə xəbər axınına keçid edək. Görək, başa vurduğumuz həftə ərzində neftimiz ətrafında daha hansı yadda qalan xəbərlər gündəmdə olub. Azərbaycan Dövlət Neft Şirkəti və Amerika Neft İnstitutunun rəhbərliyi arasında onlayn video görüş keçirilib. Sənaye proseslərinin təhlükəsizliyi və keyfiyyəti üzrə əməkdaşlıq barədə memorandum imzalanıb. Socarın prezidenti bildirib ki, şirkətin yeni inkişaf strategiyası təkmilləşdirilmiş effektiv idarəetmə sistemi və beynəlxalq standartların tətbiqini lağidləşdirir. Amerika Neft İnstitunun fəaliyyətinin əhatə dairəsinə təlimlər və sertifikatlaşdırma daxildir. Belə bir memorandumun imzalanması isə nəinki Azərbaycanda, ümumiyyətlə regionda ilk dəfədir baş verir. İğdır-Naqçivan qaz kəmərinin tikintisi üzrə tenderin yaxın aylarda başa çatması gözlənilir. Bunu Türkiyənin Energetika və Təbii Sərvətlər Naziri Fatih Dönməz deyib. O bildirib ki, tenderdən dərhal sonra boruların istehsalı başlayacaq. Borular Türk istehsalı olacaq. Bu tikintini 12 ay ərzində başa çatdırmağı planlaşdırırıq. Bu İğdırın strateji əhəmiyyətini artıracaq, ən vacib layihələrdən biridir deyə nazir bildirib. 2020-ci ildə Gürcüstanın Azərbaycandan idxal etdiyi dizel yanacağının həcmi 214,9 min ton təşkil edib. Bu barədə Gürcüstanın neft məhsulları idxalçıları birliyi məlumat yaydı. Ötən ay Azərbaycan qonşu ölkənin dizel olan tələbatının 38%-ni təmin edib. Azərbaycan 2020-ci ildə Gürcistan'a dizel yanacağı həcmlərini 26,3% artırmaqə müvəffəq olub. Məlumatda həmçinin bildirilir ki, 2020-ci ildə Gürcistanın əsas yanacaq idxalçısı Rusiya olub. 2021-ci ildə Azərbaycanın qaz tarixində yeni bir əlamətlər hadisəsinin şahidi ola bilərik. Biz yeni qaz yatağı açmaq üçün çox şanslıyıq desəm yanılmarıq və bu hadisə gerçəkləşsə, təsəvvürümdəc anladırıram, Azərbaycanın elçi daşı üzərində öz bazarını şaxhaləndirmək fikrində olan nə qədər qaz sevdalı müştəri özünə yer etmək fikrinə düşəcək. Sizləri intizarda saxlamayın. Söhbət Xəzər dənizinin Azərbaycan sektorunda yerləşən Şəfəq Asiman dəniz blokundan gedir. Demək olar ki, bir il əvvəl 2020-ci ilin 13 yanvar tarixində Socar və BP şirkətləri Indiya qədər xəzərin ən dərin hissəsində ilk kəşfiyyat quyusunun qazılmasına start verdilər. Burada dənizin dərinliyi 600 metrdən başlayır və quyunun layihə dərinliyi 7000 metrdir. O zaman hesab olunurdu ki, qazma işlərini oktyabr ayına qədər yekunlaşdırmaq mümkün olacaq və daha 3 ay onun nəticələrinin öyrənilməsinə sərf ediləcək. Ancaq pandemiya ilə, ilə qədər olaraq işlərin sürəti obyektiv səbəblərdən azaldı və quyunu qazıb başa çatdırmaq mümkün olmadı. Ancaq hazırda 4000 metrdən çox qazma gedişinə nail olunub və ilin sonuna qədər ilk kəşfiyyat quyusunun nəticələri məlum olmalıdır. Qazma işləri başlamazdan əvvəl isə BP rəhbərliyi ümidverici bəyanatlar səsləndirərək burada ikinci şahterin açılacağı ehtimalını bildirmişdir. İkinci şahdənizi maksimalist bir proqnoz kimi qəbul edirəm və realist kimi ikinci obşeronu belə qəbul edirəm. Bu isə nə az nə çox 350 milyard kubmetr qaz ehtiyatı deməkdir. 100 milyard kubmetr qaz ehtiyatı dünya miqyasında böyük uğur hesab edilir. Ona görə də Azərbaycanın böyük qaz bazarında nəzərə çarpancaq həcmdə qaz satışına başladığı il Öz qaz aktivlərinə yeni bir böyük yataq əlavə etməsi bizim enerji statistikamıza şək şübbə edənlərə tutarlı cavab olardı. Statistika demişkən, indi deyəcəyim bu rəqəmi yadda saxlamağa çalışın. 10,9 milyon kub metr. Bu 2020-ci ildə Azərbaycanın Avropaya Transadriyatik qaz kəməri tapla ixrac etdiyi qazın həcmidir. İnşallah 2021-ci ildə müqayisə edərik görək fəq neçə dəfə artmış olacaq. 2022-ci ilin ixrac proqnozu isə 10,5 milyard kubmetrdir. Bu mövzuyə bir qədər sonra yenə qayıdacam. İndi isə qazımız və Qarabağ mövzusuna toxunmaq istərdim. 44 günlük muharibə zamanı 1992-ci ildə Dağlıq Qarabağ münaqişəsinin həlli üçün yaradılmış Minsk qrupunun həmsədri olan Fransanın Ermənistan gölüllüyü tutduğu tərəfli mövqeyinizdadır. Ancaq Azərbaycanın qələbəsi Fransanın neft-qaz nəhəngi olan Total şirkətinə təsirsiz ötüşməyib. Bu həftə Total şirkətinin kəşfiyyat və hasilat üzrə prezidenti Arno Broy yaxın rəhbərlik etdiyi nümayəndə heyəti Bakıya səfər edərək Azərbaycan Dövlət Neft şirkəti rəhbərliyi ilə görüşüb. Görüşdə Total şirkətinin Xəzər və Cənubi Avropa regionu üzrə yeni təyin olunmuş vitse-prezidenti Kristen Marehili Sökər rəhbərliyinə təqdim edilib və burada maraqlı bir fikir səsləndirilib. Rövönə Quludlayev Fransadakı siyasi dairələrin ölkəmizə qarşı birtərəfliliğini qoruya bilməyib karəslik mövqey nümayiş etdirdiklərinə görə Azərbaycanın haqlı etirazını qonaqların da diqqətinə çatdıran zaman Totalın yeni təyin olunmuş vitse prezidenti Totalın tam özəl bir şirkət olaraq Fransa dövləti ilə hər hansı bağlılığının olmadığını qeyd etmiş, şirkətin Azərbaycana və birgə həyata keçirilən Abşeron layihəsinə sadiq qalmasını vurğulayıb. Sizcə Totalın Azərbaycana olan münasibətini necə qiymətləndirmək olar? Bəli, istərdik ki Qaraqabaz Azərbaycandır desin bu tanınmış şirkət. Ancaq özünün özəlliyini ön plana çəkərək demədi və neytral mövqeydə qaldı. BP şirkətinin də Britaniya hökumətinə və dövlətinə nə vertikal, nə də horizontal tellərlə bağlılığı yoxdur. 1992-ci ildən Azərbaycanda olan, burada biznesini genişləndirən bənihayət dünyaya özünün qaz segmentini Şahdəniz yatağını açmaqla gəlmiş şirkət isə sentyabrın o qanlı qadalı günləri başlayar başlamaz bizim yanımızda olduğunu bəyan eləməkdən çəkinməmişdi. Fərq bundadır. İndi baxaq görək Total rəsmilərinin Bakıya səfəri elə hansısa şəxsi təqdim etmək xarakterini daşıyırdı. Totalın kəşfiyyat və hasilat üzrə prezidenti Bakıda enerji ilə bağlı maraqlı açıqlamalar səsləndirib bildirib ki, dünyada demoqrafik artımla bağlı olaraq yaxın 10 illiklərdə enerji tələbat artmaqda davam edəcək. Yəni dünyaya gələn hər bir uşaq enerjinin artımına səbəb olur və böyüdükcə onun enerji yükü də çoxalır. Totalın proqnozlarına əsasən 2050-ci ilə qədər enerji istehlakında neft və qazın payı 50%-dən aşağı düşməyəcək. Burada bir həyəyə çıxım. 2019-cu ildə dünya enerji balansında neft və qazın xüsusi çəkisi 54% olmuşdu. Bunun 31% neftin payına, 23% isə qazın payına düşmüşdü. Ancak BP şirkətinin proqnozuna görə, artıq 2040-cı ildə ənənəvi enerjinin xüsusi çəkisi 50%-dən aşağı göstəriciyə qədər azalə bilər. Düzdür, burada müxtəlif ssenarilər yer alsada, istənilən halda neftə olan tələbatın 2030-dan xeyli azalması diqqəti çəkən məqamdır. Buna təsir edən əsas amil isə neftin 10 il sonra nəqliyyat sektorunda dominant mövqeyini itirməsi ilə bağlı olacaq. Yəni bu təkcə elektromobillərin geniş yayılması ilə deyil, digər nəqliyyat vasitələrində də neft məhsullarının istifadəsinin azalmasının təzahürüdür. Qaydaq yenə fransalı qonaqlara. Əlbəttə ki, görüşdə həmçinin Abşeron qaz kondensat yatağında həyata keçirilən işlərin müzakirəsi aparılıb. Son dövrdə qaz bazarında vəziyyətin yaxşılığa doğru dəyişməsi Ötən il qiymətlərin kəskin düşməsindən sonra bu il təbii qazın qiymətinin əhəmiyyətli dərəcədə yüksəlməsi qaz biznesinin dayanıqlığına dəlalət edir. Hələ ki, totalı dünyadakı qaz qiymətləri və Azərbaycan layihəsi maraqlandırmaya bilər. Çünki çıxardığı qazı faktiki olaraq quyu ağzındaca Socara fiksasiya edilmiş qiymətə sataca. Avropada istər qazın qiyməti 10 dollar olsun, o öz qazına Abşeronun ilkin mərhələsi üçün nəzərdə tutulan kapital qoyuluşunu çıxartmaq və müəyyən mənfəətə nail olmaq şərtlərinin əməl olunması ilə gəlir əldə edəcək. Yəni yatırımları tam sığortalanıb yeganə narahatçılıq bizim yerli istehlakçıların üzərinə düşə bilər. Çünki Abşeron'dan hasil edilən 1.5 milyard kubmetr qaz yerli bazar üçün dollarlanacaq və Şahdənizdən alınan qazdan sonra valyuta ilə alınan qazın xüsusi çəkisi yerli bazarda daha da artacaq. Bu isə yaxın dövr üçün təbii qazın qiymətinin artımını aktuallaşdıra bilər. Necə ki Azərbaycan Dövlət Neft şirkəti Artıq Tarif Şurasına bununla bağlı müraciət etmişdi. Totalla olan görüşün daha yadda qalan bir məqamı isə ilk qazın 2021-ci ildə hasil edilməməsi ilə bağlıdır. Əvvəllər daim vurğulanırdı ki, Abşerondan qaz hasilatı 2021-ci ildə gözlənilir. İndi isə bunun 2022-ci ildə baş tutacağı bəlli oldu. Qeyd edim ki, Abşeron layihəsi üzrə müqavilə Socarla 2009-cu ilin fevralında imzalanıb, yataq isə 2011-ci ildə açılıb və 13 ilə hasilatı gerçəkləşdirməmək Dünya səviyyəli bir şirkət üçün əslində heç nə başucalığı deyildi. Nəzərə alsaq ki, bunu reallaşdırmaq üçün nə sahildə terminal tikmək gərək deyildi, nə mürəkkəb bir platforma yaratmağa ehtiyacı yox idi, nə qazın ölkə sisteminə verilməsi üçün yeni infrastruktur yaradılmasına, böyük xərç və zəhmət çəkmək lazım deyildi. Sadəcə lazımi investisiya qoymaq və işləmək lazımi idi investisiyalardan söz düşmüşkən indiyə nə qədər Abşeron layihəsinin kəşfiyyat işlərinə və kəşfiyyatdan sonrakı dövrdə nə qədər kapital qoyulacağı da total iqtisadiyyata heç bir məlumat verməyib. Düzdür, bu məlumatlar SOKAR-da var, ancaq onlar da açıqlamır axı. Ona görə də kənardan çətindir demək ki, bu layihə Azərbaycan dövlətinə hansı səviyyədə mənfəət gətirəcək. Nə isə, 2021-ci ildə enerji bazarımız üçün əsas amil qazla bağlıdır. Bu il böyük bazardan Avropaya ixrac edilən Azərbaycan qazından ilk qazancımız gəlməlidir. Həcm ilkin olaraq 6,2 milyard kubmetr nəzərdə tutulsa da, onun real həcmləri il bitən zaman məlum olacaq. Çünki qaz elə bir enerji daşıyıcısıdır ki, bir növ elektrikə bənzər. Gərək alıcı sifariş verə ki, həmin həcmdə də çıxarasan. Bu isə klimatik faktorlara bağlıdır. Hava soyuq oldu, ona tələbat artır qış mülayim keçdi, tələbat azalır. Hələlik isə biz artıq bilirik ki, Tanab Cənub Qaz təhrizinin əsas segmenti üzrə komersiya qazının satışı başlayandan sonra, yəni 30 iyun 2018-ci ildən 31 dekabr 2020-ci il tarixi daxil olmaqla Türkiyəyə nə qədər qaz satıb? 8 milyard 380 milyon kubmetr. Bu Şahdəniz 2 layihəsi çərçivəsində çıxarıb satdığımız qaz həcmləridir. İnfraqstruktur olmasaydı biz heç Şahdəniz 2 layihəsi üzrə qazı hasil etməyə, sərmayə də cəlb edə bilməzdik. İndi təsəvvür edin ki, 2022-ci ildən Şahdəniz 2 üzrə ildə 16 milyard kubmetr qaz satmağa nail olacaq ki, bunun da 6 milyard Türkiyəyə gedəcək. Türkiyə həcmcün bundan bir qədər çox həcmdə Şahdəniz birdən qaz ixrac edirik. Yəni ümumilikdə Şahdəniz qazı üzrə ixracımız ildə 26 milyard kubmetrdən az olmayacaq və bu bizim yalnız bir qaz layihəmizin göstəricisidir. Digər yataqlardan qaz həcmləri kifayət qədər hasil etmək imkanında olduqça ixrac boru kəmərlərinin genişləndirilməsi məsələsi gündəmə gələcək. Bu haqda dünən Azərbaycan jurnalistləri üçün video brifinq keçirən Tanap konsorsiumunun icraçı direktoru Saltuq Düzyol bildirib ki, dünya bazarında qazın aşağı qiymətlərində boru kəmərin genişləndirilməsi məqsədə uyğun deyil. Yəni bu məsrəfli işdir. Çünki təxşə uzunluğu təqribən 1850 kilometr olan və buraxıcılıq gücü ildə 16 milyard kubmetr qazı daşıya bilən boru xətti üzərində hazırda 2 ədəd nasos kompressor stansiyası var. Onun gücünü 2 dəfə artırmaq, yəni 31 milyard kubmetrə çatdırmaq üçün artıq kompressor stansiyalarının sayını 7-yə çatdırmaq gərəkdir. Düzqul qeyd edib ki, bazarda alıcı olduğu halda bu işlərə başlamaq mümkündür. O zaman təqribən 3 ilə tanapın genişləndirilməsini tamamlamaq olar. Diqqət yetirin, tanap rəhbərinin bu dediklərinə. Burunun genişləndirilməsi üçün bazarda birinci alıcı olmalıdır. Alıcı satıcı ilə danışmalı və komissiya sazişinə gəlməlidir. Bundan sonra həmin qazın alıcıya çatdırılması məsələsi həll edilir. Qazın hasilatı və infrastrukturunun hasilat imkanlarına uyğunlaşdırılması zamanı nizamlənir və beləcə yeni qaz layihəsi və ya layihələri gerçəkləşir. 2021-ci ildə Azərbaycan üçün alternativ energetika sahəsində ciddi addımların atılması ilə yadda qalacaq. Nəhayət ki ilərlərində Səudiyyə Ərəbistanının AquaPower şirkəti ilə külək elektrik stansiyası üzrə razılaşdırdığımız sazişin komersiya müqaviləsi imzalandı. Bu il onun tikinti işlərinin başlanması gerçəkləşməlidir ki, özü də mart ayında bu proqnoz edilir. Ona qədər isə Birləşmiş Ərəb Əmirliklərinin Masdar şirkəti ilə 200 meqavatlıq günəş enerjisi stansiyasının tikintisi üzrə kommersiya sazişinin imzalanması baş tutmalıdır. Bu Azərbaycan tarixində ilk hadisə olacaq ki, özəl xarici şirkətlər Azərbaycanın alternativ energetika sektoruna yatırım edəcək. Hazırda Azərbaycanın istehsal etdiyi elektrik enerjisinin xüsusi çəkisində 94%-dən çox hissə İstilik elektrik stansiyalarının payına düşür ki, burada da xammal kimi qazdan istifadə edilir. Hidroelektrik stansiyaların xüsusi çəkisi son illər azalaraq 5 faizədək düşüb. Bu isə iqlim dəyişmələrinin təsiri olaraq çayların su səviyyəsinin azalması ilə əlaqədar olub. Günəş və külək enerjisinin xüsusi çəkisi isə cəmi 0.6 faizdən bir qədər artıqdır. Ona görə də Azərbaycan Energetika Nazirliyi qarşısına məqsəd qoyub ki, 2030-cu ilə qədər ənənəvi enerjinin xüsusi çəkisini elektrik enerji balansında kifayət qədər azaldılmasına nail olsun. Beləliklə 2021-ci ildə kondensat hasilatının artımı hesabına Mayo karbohidrogenlərinin istehsalında stabillik yaratmaq imkanı qazanacaq. Neft qiymətlərinin artımı ötən illə müqayisədə gəlirlərimizin artımına təsir edəcək. Bundan əlavə Şahdəniz yatağından qaz ixracının artımı ölkənin həm ticarət dövrliyinin artımına, həm də neft fonduna qazdan əldə ediləcək mənfəətin artımına gətirib çıxaracaq. Əldə olunan gəlirlərin rəsmi olan xərclənməsi isə hökumətin şəffaflıq və hesabatlığından keçən məsələ olacaq ki, bu haqqda da gələn verilişimizdə eyni məkanda, eyni zamanda söhbət açacaq.